Müğənni Gülay Zeynallı sosial şəbəkə hesabında paylaşdığı sözlərlə diqqət çəkib. Sənətçi gözəllik sirlərini izləyiciləri ilə bölüşüb. İfaçı bildirib ki, heç bir zaman üzündə dolğu etdirməyib. Səhər verilişlərini çox sevirəm. Çünki səhər tezdən edilən makyaj tam başqa cürdür. Üz göz şiş olur, botoksa ehtiyac olmur. 33 yaşlı qızın botoksa nə ehtiyacı var deyə o sözlərinə əlavə edib.